Son 2-3 həftədə bizim təlimlər bu sərhəddə başlamamışdan əvvəl mən bir neçə təkrar eləmişdim ki, bizim komandolar və xüsusi təyinatlılar heç də müdafiə üçün deyil. Təbii, və təbii. Onu yaddan çıxartmasınlar və həqiqətən ondan sonra demək və başqa orada momentlər ki, bizim ekspertlər, şərhçilər, jurnalistlər cəlb edirlər. O cümlədən bu təlimlərdə Türkiyə Silahlı Qüvvələri Bakı komandanlığının buradakı rəhbərinin iştirakı bu bilirsiniz çox mühüm, çox ciddi. Yəni mesajdakı nə baş verəcəksə Türkiyə buradadır. Nişanlardır. O baxımdan da bir daha təkrar edirəm, bax yenə bura qayıdıram. İran rejimi mənim fikrimcə öz taleyinə qədərini müəyyən edən strateji bir səhvə yol verdi hər cəhətdən. İkincisi və bu səhvin nəticələrini aradan qaldıracaqmı? Açıqcası böyük bir şübhə altındadır bu rejim qala-qala. Ciddi bir hansısa bir keyfiyyətlə fərqli bir dəyişiklik ediləcəkmi İranın indiki bu Ermənistanla münasibəti? Çünki diqqət eləyin, heç belə şey olmamışdı ki, Azərbaycanla müharibə edən Ermənistana hücum silahları vermək barədə İranın danışıqları meydana çıxdı. İran Ali Baş Komandanının rəsmi saytında ki, Ermənistan da başlayır.